Hər vaxtınız xeyir olsun, gözəl xalqımız, gözəl millətimiz. Hər kəsdən xahiş edirəm bu video diqqətlə baxsın. Bu mənim sözüm, sözüm Tolikadır. Tolik, adam kişi olar. Təbii ki, o şeydə sən, ondan səndə yoxdur, bilirəm. Amma yenə də deyirəm ki, az da olsa, az da olsa. O kişilikdən bir balaca, heç olmasa göstərginə. Adam haqq danışar, adam nahaq danışmaz. Mən həmən o qardaşı paylaşmışdım. Mənim paylaşmaqda da səbəbi odur. Danışmaqda da insanları deməkdə də məqsədim odur ki, insanlar bilsin ki, kim nə yollayıb, kim nə yollayıb. Ünvanına çatdı. Kim nə yollayıbsa, getdi düz ünvanına çatdı. Həmən adamın pul ünvanına çatdı. Mənim orada heç bir marağım yoxdur. Əgər mənim səni kimi marağım olsaydı, bəli, mən də səni kimi eləyərdim. Özünə bir qiymət qoy. Heç olmasa o səndə bir tikə varsa, əgər bir tikə varsa, özünə qiymət qoy. Mənim haqqımda orada burada min dənə söz yazma. Yazmısan indi mənə uşaqlar dostum Rəhman yolladı ki, bunların hörməti bu qədərdir. 55 min pul yığıblar, Ramili çağırırlar. Gəl minnətdarlıq elə. Mən o pulu cibimdən vermirəm. Onu xalq yollayır. Bu bir. İkincisi, artıq bir yaralıya 2000 manatacan pul yığılıb. Dalı da gəlir. İkinci bir yaralı qardaşımıza, belə suvardakı yatan qardaşımıza, artıq ona Almaniyadan, digər Arxangelskidən, oradan, buradan gəlir. O 5000 rubul deyirsə, nə deyirsən 5000? Ola bilər, hə? Ola bilər, mənim ətrafım, məni tanıyanlar, bizim ətrafımız kasıblardır. Biz sənə kimi əli uzun deyirik axı. Da məcbur eləyirsən deyirəm, biz sənin kimi o vəzifəlilər var, şərəfsiz. Biz sənin kimi onlara qız çıxartmırıq. Gecəsi 2000 manata. Bildin? Get. Bax, get, sənə bu lazımdır. Sən özün də bilirsən ki, sən o səviyyədə ustadın kim olub? Get, istəyirsən mənə məhkəməyə ver. İstəyirsən hara verirsən ver. Səndən qorxan, çəkinən kişi deyil. Sənin başını kəsib bilirsən də hara qoyaram. Get, ağıllı ol. Tolik, sənə deyirəm, get, get, ağıllı başını yığ. Sən nisiriozun adamsan, sən məni ilə gündəmə gəlmək istəyirsən, məni ilə qalmaqal yaratmaq istəyirsən, sən özün yaxşı bilirsən ki, o vaxt mən 2008-də ATV-də yarışmada olanda böyük gündəmə gəldim, onda da məni ilə gündəmə gəlmək istədin, tezdən Aygünlə Röyan söhbətində çağırmışdın məni, yadında da onda Röyan sən prodüseriydin, nə zibiliydin bilmirəm, sən fikrin orada qalıb, get ağıllı ol. Mənim bütün Azərbaycan xalqına minnətdarlıq edirəm. Mən üzr istəyirəm bu videoma görə, üzr istəyirəm bu artıq əksik danışdığıma görə. Prosto çox əsəbi oldum, istər istəməz. Durub sən yazırsan oradakı 5000 rubul, 55000 rubul. Bəli, mənə gələn pullar. Bir daha deyirəm, mənə gələn pullar şəxsən Toy Spisoki kimi, adba ad veriləcək insanlara. Bildin, yəni bunu biləsən. Mənə gələn pulların hər biri ad-bad ünvanına verilir. Veriləcək də. Kim bunu qəbul eləyir, istər o qarşı tərəf eləsin. Eləmir, eləmir. Allah canını sağ eləsin. Səni kimlər? Səni kimlərdir? Oyun quran. Səni kimlərdir? İnsanların beynini çaşdıran. Mənim burada heç bir maddi marağım yoxdur. Əgər mənim bugünkü günəcən bu işdə maddi marağım olubsa, bundan belə də olacaqsa, bu Allah bilsin mənə. Amma səninlə Allah bilməsin. Bilirsən niyə? Çünki səni xislətdə olan, yaxşı bilirsən nə demək istəyirəm, artıq sizdən Allah əlin üzüb. Sizi inşallah Lut peyğəmbərin dövründə ki, necə ki Lut peyğəmbərin dövründə odlu daşlarla öldürüldülər ha. İnşallah sənin son nəfəsində də o odlu daşlarla öldürüləcəksən. Mənim mömin qardaşlarım, dindar qardaşlarım, bilir nə deyirəm, sən mənə ilişmə Tolik, mən bugündən etibarən sənə cavab verməyəcəyəm. Çünki səninlə mənim heç bir uyğunluğum ola bilməz. Hörmətimiz var, cəmat 50 min verir. Eybi yox, bu 50 min verən də Allah canını sağ eləsin, bu adın deməsin. Bəli, 50 min verən ola bilər, adın deməz, Allah canını sağ eləsin, haradasa özü yaxşı bilir, niyə demir. Amma 5000 verən, 3000 verən nə olar? Varım verən utanmaz. Varım verən utanmaz. 55000 az puldu. Ola bilər sənin üçün az puldu. Bəli. Hansısa məmurdan. Sən bir gecəyə onun üçün nəsə eləyirsən, bir gecə 1000 manat tutursan. Hə, sənin üçün az ola bilər. Amma biz təbəqəli insanlar üçün, kasıb təbəqəli insanlar üçün, bəli, 1000 manat çox böyük puldu. 2000 manat çox böyük puldu. 3000 manat çox böyük puldu. Sənin üçün az ola bilər. Özün bilərsən, get ağıllı ol, sonuncu dəfə deyirəm sənə, toliksən, roliksən, nəsən bilmirəm, mənə ilişmə.
bir daha mən sənə ağız vermeyeceğim. Yeni bir məsəl də var, deyir, Sarkisyan hürər, Paşinyan keçər. İndi belə eləmək ilə ki, toylu kürsün, Paşinyan keçsin. Get, ağıllı ol, məndə işin olmasın. Mən bu işi davam eləyirəm, inşallah eləyəcəyəm. Bizim xalqımız, gözəl millətimiz dəstək olacaq, bir-bir paylaşım edəcəyəm. Mən bunları bilirəm.